görmeye üçün eyni zamanda. Bədən dili, gestikulyasiya vəsait bunları da görmək istəyirəm. Tam əgər kameranı aşağı bilməyən insanlar varsa onları başa düşərik. Eləcə də danışa bilməyən insanlar varsa onları da başa düşə bilərik. Çıxışınızın mətnini yazılı şəkildə çap bölməsinə də yaza bilərsiniz. Oradan da oxuya bilərik. Həyat bir səyahətdir başlıqlı bir çıxış hazırlayacaq. Tamam Əsmər xanım. Siz açıb bilməyəcəksiniz. Bəs necə danışmaq alınacaq Əsmər xanım? Sadəcə mikrofonla, yəni kameranı açmadan. Maraqlı, kameranı açıb bilmirsinizsə, başa düşərik. Danışa bilmirsinizsə də onu da başa düşə bilərik. Yəqin ki, danışmaq da alınmayacaq. Ümumiyyətlə, kim danışa bilməyəcək? Önceden zahmet olmasa comment bölümüne plus atabilirsiniz. Kimler danışa bilmeyecek? Aha, Samir. Samir böyle danışa bilmeyecek. Minus bir olsun. Hem danışacaksınız. Hem de yürüyor. Yoksa ne? Mekni yazacaksınız. Siz onda çatı yoksa ne? Və burada mən istəyirəm ki, siz maksimum şəkildə bənzətmələrdən istifadə edəsiniz. Metaforalar deyirik buna, analogiyalar deyirik, bənzətmələrdən istifadə edəsiniz. Məsələn, səyahətin özü nəyə bənzəyir? Həyatın özü nəyə bənzəyir? Həyat səyahətə bənzəyirsə, necə bir çıxış hazırlayacağız? Bu mənə maraqlıdır. İndidən mən açarları vermək istəmirəm. Herkes hazırdır. Mən istəyirəm, hazırsa başlayaq. 5 dəqiqə vaxt verin. İndi burada danışa bilməyən yoldaşlarımız var. Rəşad bəy də dinləməyə üstünlük verəcək. Çünki danışmasa bunu hiss eləməyəcək. Bəri başdan deyim, amma yenə də danışa bilməyən yoldaşlar var. Onları başa düşməyə çalışıram. Çalışıram. 5 dəqiqə var. Mən o zaman başladım. Bir daha təkrar edirəm. Həyat bir səyahətdir. Hələ başlamayaq. Həyat bir səyahət mövzusunda bir çıxış edəcəyik və burada maksimum bənzətmələrdən istifadə edəcəyik. Tamam. Çıxış hazırlayacaq və bu çıxışı 2 dəqiqə ərzində ifa edəcəyik. Getdik. 5 dəqiqə başladıq. Bütün səyahətlər səyahət kimidir. Bütün həyatımız səyahətində. Özünüzün münasibətiniz. Məsələn, bu mövzuda Həbbə xanımın çıxışı mənə çox maraqlı gəlir. Çünki onda biraz bəzən emosional yazını və nitqi mən hiss edirəm. Yetər də götürdüm bu arada. Sonra dəyib. Yeni qoşulan dostlarımız var. Sən bir tapşırıq vermişəm həyat bir səyahət mövzusunda və ona çıxış hazırlayıb. Və bu çıxışı maksimum 2 dəqiqə ərzində ifa edəcəyik.
Tamam Mürel Bey. Yine bildirim. Deyəsən yine bu planlar var. Həyat bir səyahat mövzusunda bir tapışırıq vermişəm. Artık 5 dəqiqə başlayalım. Və herkes maksimum 2 dəqiqə ərzində həyat bir səyahat mövzusunda bir tapışırıq. Başka da yeni qoşulan iştirakçılarımız da var deyəsən. Çünki bayaq 10-cu 16 oldu. Tapşırıq verilib bir daha təkrar edirəm. Tutuquşuna çöndüm. Tapşırıq bundan ibarətdir ki, həyat bir səyahət mövzusunda bir çıxış hazırlayırıq. Maksimum burada bənzətmələrdən, oxşatmalardan istifadə etməliyik. Səyahətin özü nəyə bənzəyir, həyatın özü nəyə bənzəyir. Və bunu maksimum 2 dəqiqə ərzində səsləndirəcəyik. Beş dakika bitti mi? Gel yavaş yavaş yakınlaştırabiliriz. Kim birinci könüllü olmak istedim? Bulman metoduna keçer yani. Gestapo reyidir. Yoksa necə? Könüllü əsaslarına. Kim hazır ümumiyyətlər? Ladies first principle. Bahar xanım. Buyurun Bahar xanım. Bir daha salam. Əslində mənim çıxışım 2 dəqiqə olmayacaq. Çünki çox tez hazırlaşdım və çox tez fikir yarandı beynimdə bu mövzuya dair. Belə bir fikir söyləyəcəm. Həyat və səyahət mənim üçün hər ikisi eyni mənanı daşıyır. Birini yaşayaraq öyrənirik, birini isə gəzərək öyrənirik. Və ortaq məxrəci bu hər iki öyrənimin bizi mükəmməlliyə aparan yol olmağıdır. Bu qədər. Necə düşünürsünüz? Bəs insan hər zaman mükəmməl ola bilər? Ümumiyyətlə, insan mükəmməl ola bilər? İnsan mükəmməl ola bilərmi deyə belə bir sual yarandıqda xeyr. Hardasa insan mükəmməl ola bilməz. Lakin mükəmməlliyə gedən yolda biraz da çalışsa, mükəmməl olmasa da yaxşı ola bilər. O bir level daha artıq götürərək, hardasa yüksəkliyə daha yaxın ola biləcəyini düşünərək belə fikir yürüdürəm. Hardasa Azərbaycanın da biraz çətin danışdığınızı nəzərə alsaq, körpünün üstündən atlamağa çalışdı. Mən istəyirəm, çox yaxşıdır. Sadəcə mən istəyirəm ki, bənzətmələrdən istifadəsiz. Başlanğıcda çox yaxşı bənzətmə oldu. Hər ikisi bir şey, həyatın özü də bir şeydir. Hər ikisinin yolları var və onların məqsədi, missiyası bizi mükəmməlliyə çıxartmaq və yaxşılığa doğru yönətməkdir. Bu yaxşı bir analogiyadır. Buna mitikdə analogiya deyilir. İstəyərdim biraz da əlavələr olsun, amma yenə də bu qəbul etməndir, tamam.
qeydləri götürdüm. Eyni mənanı verir. İfadəsi biraz məsafidir. Başqa kim çıxış edəcək? Hazır olun. Gestapo istiluna başlayıram. Artıq məcburi şəkildə hər kəsi danışdıracaq. Düzdürdə danışaq. Danışmaq istəyən insanlar yox idi. Daha doğrusu danışmaq istəməyən insanlar var idi. Baxın bir dənə. Nigar xanım deyəsən danışa bilməyəcək. Nəman xanım necə siz danışa biləcəksiniz? Və yaxud da dedim ki, yəni, danışmaq alınmırsa, onu çata yaza bilərik. Burada çox bölməsən. Samir bəy danışa bilmir. Həbbə xanım, siz necə? Əsmə xanım danışa bilmir. Ramilə xanım, bəs siz necə? Danışa bilməyəcək. Miray, siz necə? Başqa bilməyəm, bu kimlər var? 15 nəfər göstərir. Yəsən, Rəşad bəy də dedik ki, danışa bilməyəcək. Troll bəyin çıxışı mənim maraqı gəlir, Həbbə xanımın çıxışı maraqı gəlir. İşləmədik ki, nəsə yaza bilmək. Baxın, sizə ipucu verim. Yaxşı, mən əslində gözləyirdim ki, siz çıxışları edəsiniz və sonra mən rəylər verim. Daha sonra sizə ipucuları verim. O zaman sizə mən öncədən ipucuları verim. Bu tipli çıxışlarda sizdən bənzətmə tələb olunursa, birinci yaxşı olar ki, öz həyat hekayənizdən nümunə gətirəsiniz. Məsələn, hansısa ölkədə, hansısa şəhərdə olmuşsunuz. Öz hekayənizdən söhbətə gelirsiniz, doğru dillər isək. Daha sonra o səyahətin özündə bir problematik məsələ olubmu? Orada sizin hansı çətinlikləriniz olub? Orada yeni insanlar tanımışsınızmı? Real olaraq səyahətdən başlayırıq. Daha sonra söhbətin özünü emosional noktlara köklüyürük sonluq olaraq. Məsələn, deyə bilərik ki, əslində həyatımızın səyahəti o qədər də rahat keçməyəcək. Sizə bir yaxşı xəbərim var, hətta bu cümləni öncədən işlədə bilərik. Sizə bir yaxşı xəbərim var. Bizim səyahətlərimiz heç də həmişə asan olmayacaq. Dırnaq arası yaxşı mənasında. Amma başqa bir yaxşı xəbərim də var ki, o çətin səyahətdə, asan olmayan səyahətdə bizə çox şey öyrədəcək. Çox danışma olar əslində bu. Məsələn, başınıza gələn bir əhvalat, özünüzün bildiyiniz bir fəqət səyahətlər haqqında, ümumiyyətlə o həyatı nəyə bənzədirsiniz, səyahəti nəyə bənzədirsiniz, səyahət bəzilərinə görə sadəcə bir öyrənmə prosesi kimidir, istəyirəm kimi, qədər, tək, bu tipli qoşmalardan istifadə edəsiniz. Çünki nitkin sirlərindən biri də bundadır, o bənzətmələrdən istifadə edəmək. Çünki biz bir anlayışı başqasından bənzədəndə insanlar üçün daha anlaşılır olur. Buna baxam, iki dəfə də danışmasından mahsusiyyətim gəlir. Olsun, marahat olmayın, dərindən nəfəs alın. Ən azı bir 10 dəfə dərindən nəfəs alın. Bu dopaminin səviyyəsi aşağı düşsün. Salam, mənim. Mənim, elə səhət düşündüyümüzdə, yəni səhət fikirləşəndə, məsələn, onu fikirləşir ki, maralı nəsə görmək. Yəni, səhət etdiyi insanlar nəsə maralı bir şeylər görmək üçün səhət edirdim. Öyrənmək üçün deyirlər ki, nə qədər səyahət etsən, bir o qədər dünya görüşü çoxalır. O mənədə, məncə ilə həyat elə özü də səyahətə bənzəyir. Dünyaya gəldiyimiz zamanda belə də dünyada milyardlar insan var. Onlar da həmişə hər kəs yaxşı, necə deyim, yaxşı nələrsə görmür də. Biri məsələn ağrılarla dolur, acılarla dolur bir insan həyatında. Bir insan həqiqətən də xoşbəxt yaşaya bilir. Amma məncə insanın hər şey insanın düşüncəsindən də çox şey asılıdır. Məsələn, nə düşünürsə o insanın qarşısına çıxır da. Yaxşı fikirləşdiyimiz zaman yaxşı şeylər olur. Yox, əgər pis şeylər kökləndiyimiz zaman isə həmin elə insanın başına pis şeylər gəlir. O mənada
Bir de benim bayağı dediniz ki, mükemmel, insan hayatı mükemmel olabilir, insan mükemmel olabilir. Elbette ki, hayır, mükemmel insan olabilmez. Çünkü ben bir kitabı okumuştum. Yani mükemmeli yalnız yaradana məxsus olan bir şeydir de. İnsan heç vaxt mükemmel olabilmez. Aslında çok şey deyə bilərəm, ama belə başı sala bilmirəm. İzah etmək çətindir. Belə danışmalı, çok danışmamışam deyə. Həmişə həyəcan gör. Danışma biraz çətin olur. Yani yazmaqdan sonra insana danışmaq daha çətin gəlir. Ama belə nədir? Çox sağ olun. Mühtərəm. Mühtərəm. Deyiləri mən sonra saxlayıram. Adətən. Nəzərə alsaq ki, hələ bir 35 saniyə vaxt var idi. Amma kifayət qədər yaxşı idi. Həyəcan hiss olunur. Bu da normaldır. Bunun hər yollarından başlayıb dərindən bir nəfəs ala bilərsiniz. Adrenalin hormonunun səviyyəsini aşağı salmaq üçün onlara səbəb olan adrenalin. Buyurun, Demir xanım. Salam, axşamınız xeyir. İlk öncə salamlayıram hamını. Mən səyahətdən başlamaq istəyirəm ilk öncə. Səyahət etməyi çox-çox sevirəm. Yəni, düşünürəm ki, həyatımızın ən vacib nöqtələrindən biri də səyahət etməkdir. Amma nəyə görə səyahət etməliyik? Çünki yeni insanlar tanımaq, yeni insanların psixologiyasını öyrənmək, məncə bu hər insan üçün vacibdir. Daha çox sosiallaşmaq üçün, belə deyim. Səyahət etdiyimiz zamanda elə bizim səyahətimizdə həyat yolumuzdan bir yoldur məncə. Həyat yolumuz və səyahətimiz. Yəni bu istər gəzmək olsun, İstər başqa bir yol olsun, belə deyim. Mən adətən evdən səhərlər tez çıxmağı çox sevirəm. Çünki səhər tezdən çıxanda hər kəsdə bir təlaş görürəm simalarında. Hər kəs bir yerə tələsir. Və onların, insanların üzünə baxanda onların həyat yolunu görmək də mümkün olur ki, bu insan nəyə görə, nəyə, hara tələsir. Biraz həyəcanlayan fikirlərimi tam toplaya bilmirəm. Məncə bu qədər kifayətdir. Tamam, minnətdaram, çox sağ olun. Siz sağ olun. Təbrikləyirəm. Əla. Qeydlər də götürdüm. İnsanların özlərindən yola çıxdıqları səyahəti də oxumaq olur. Səyahətlər insanların özlərinə bənzəyir. Mən istəyərdim, çıxış yaxşıdır ilk dəfə üçün, ancaq mümkün şəkildə bənzətmələr eşitmək istəyərdim. Anlar bəy, çox şey danışmaq olar. Zorda, amma beynimdə o qədər şeylər var ki, mövzu çox belə həyat bir səyahətdir. Geniş bir çərçivədə olan bir mövzudur. Yəni, şəkil də insana çox şey deyir. Adətən biz bunu turizm bələdçilərində imtihan verəndə biz bunu eləmişdik. Yəni, bir şəkil verirlər və şəkilin təqdim olunması. Yəni, necə ki, sən hər hansı bir abidəni turistə təqdim eləməyin. Onu sən qələmdir, məsələn, bu qələmi sən elə təqdim edərsən ki, bu həqiqətən analoğu olmaya bilər bunun. Elə bilər ki, bunun analoğu yoxdur. Yəni, elə bir sən təqdimat edə bilərsən ki, Xan Sarayına belə təqdim edə bilərsən ki, cılız bir şey kimi görsənə bilər, məsəl üçün. Yəni, təqdimatdan çox şey asıdır. Yəni, şəkillərlə biz formada işləyirdik. Yəni, burada da çox şey danışmaq olar. Beynimə çox şey gəlir. Yəni, mənim də ömrüm səyahətlərdə çox keçir. Bunların olsun. Səçak. İndi bunların birini seçməli yox. İnsanlara da. İmali yox. O, biz də qorxuram da hani deyib yavru olaruq. O, bir dənə Şəkidə olmuşdu da. Mən də qorxuram hani bir yavru olaraq. Deməli, o pajarla rəisini danışırlar. Şəkidə sığınacaqlar dişərlər. Bu da çıxış edər ki, yəni bu sığınacaqlar belə deyər ki, bu nesinə belə adam sığacaqdır bu sığınacağa? Məsələn, deyər 5000, 6000 də. Deyər, bəs Şəkidə əhalisi nə qədərdir? Deməli, 100 neçə mindir? Və deyib, qalanların ağrısı və o sığmayan da hani dediyin ağrısı yox, bir avrolası yox. Həqiqətən bu olmuş bir işdir. Pajarının rəisi deyildi ki, deyib, 5000-6000 sığdırız və qalanların ağrısı, qalan əhalini də bir fövqəladə olsa.
Ha, nağras yok, bir havra olası yok. Mən qorxam bir havra olası. Hər təlimdə yani, bir şəkilin olmağını istəyirəm də, həqiqətən. Ad batırək. Məlim, bir də bir söz deyim də, bir də deyirlər ki, gələk həyatın mənalı olması üçün, gələk insanın qarşısında məqsədi olsun. Yəni, insan öz keçmişinə boylandığı zaman mənasız yaşadığını düşünməsin. Yəni, düşün, baxsın ki, bir şeylə eləmişsin həyatda. Nəyəsə nail olmuşsan, yaxud da həyatın gəlib keçməsin, keçmir də. Belə, keçmişin də ən azı baxdığın zaman keçmişinin, necə deyim, nəsə. Baya bilmedim. Yani mənalı olması için de. Yani böyle bir şey. Mənalı katmak için bizim de. Yani, yani keçmişe boyandığınız zaman ömrünün mənasız olduğunu hissedemeyesen. Baxasan ki bir şeyler etmişsin bu hayatta. Yaşaman boş yeri değil. Tamam. Çok sağ olun. Minnettarım. Yani geri boylananda bilmeyeme görmüşsün. Tural Bey. İndi bu hekayenin dayında narası yok. Hekayesinden, seyahatten yola çıksa, o hekayen konumuna. Seyahatler barisinde ne diyebilirler o? Diyebilirim ki, demeli, biz elə dünyaya geldiğimiz andan bizim seyahatimiz başlayır. İlk anlarda seyahatimiz başlayır. Yani birinci biz ailemize seyahat edirik, yakınlarımızı tanıyırıq. Sonra bahçe hayatı vesaire, məktəb hayatı ve kitapları biz artık tanıyırıq. Kitaplar bizi bir növ səyahətə aparır, bizim gələcək planlarımızı formalaşdırır ve gələcək arzularımızı planlaşdırır. Belə deyə bilərik ki, bu hayat həqiqətən uzun bir səyahətdir ve bu səyahət zamanı çok təlatümlü anlar da ola bilər, çok çətin anlar da ola bilər ve çok yaxşı anlar da ola bilər. Əsas odur ki, bu hayat seyahatinde her bir saniyeni, her bir dəqiqəni biz dəyərləndirək. Mənim o söz xoşuma gəlir ki, həmişə o her yaşadığın anı son elə bir ki, an kimi yaşa, ki daha son anındır. Her saniyeni, her dəqiqəni elə on an kimi yaşa. Mən hayatta seyahatlerim çox olur, çox insanlarla tanış olmuşam, çox insanlarla görüşmüşəm müxtəlif ölkələrdə və her bir seyahat o özü bir güzel bir hikayedir, belə bir güzel storydir. Belə deyə bilərəm ki, həyat da dənizdə elə bir səyahətə bənziyir. Və biz burada eyni bir elə bir gəmidə rastlaşırıq insanlarla. Bir növ biz öləndə belə deyim ki, sahilə çatırıq və başqa-başqa aləmlərə yönəlib bir-birimizdən ayrılırıq. Yəni belə deyə bilərəm. Yəni səyahətlər zamanı bizim insanlarla tanışlığımız, yəni bir sahilə çatan zaman artıq biz başqa-başqa aləmlərə çatırıq, elə bizim ölümümüzün sonu yaxınlaşır. Mən belə düşünürəm. Səyahətlər insan həyatında önəmli kəsb edir, amma insanın müəyyən bir yaş dövrü olur ki, həqiqətən də. Robinson Crusoe'nun bir sözü var, artıq deyir, mən deyirsən, deyir, 70 yaşım deyəm, ancaq artıq özümün səyahətlərlə yormaq fikrində deyiləm, çünki daha uzaq bir səyahətə hazırlaşıram. Yəni, bu da artıq onun ölümünün yaxınlaşmasına xəbərdir. Yəni, hər insan gərək o ölüm anına qədər həmin səyahəti davam elətdirsin və heç vaxt həyatda ruhdan düşməsin. Əla. Bu qədər. Bu qədər. Əla. Qeydlər də götürdüm, əla. Çok maraqlı bir şeydir, həqiqətən. İstədiyimi demək olar ki, %95% aldım, 5% onun dizaynı qalıb. Və 5% ilə bağlı, hekayələrlə bağlı nüanslar qalıb. Çox sağ olun, Robi. Sizin bu ümumiyyətlə həyat haqqında, olarlarla bağlı rəyləriniz, kommentləriniz həqiqətən çox yaxşıdır. Keçən dəfə də vurğuladım, o zonada yaşayan insanların görmüşəm, çünki qrup yoldaşlarım da olub, çox insan danmışam Şəkidə. Şəkidə yaşayan insanların çox yaxşı həyata kommentariyaları olub, bəyləri olub. Burada kimlər çıxış edir, başqa kimlər var? Yəni, 4 nəfər danışdı,
Bahar xanım, Ramiye xanım, Leman xanım, Bal bəy. Başka kimler çıxış edəcək? Bir de çapa Nigar xanım yazmışdı, bir de onu da oxuyaq. Üçüncü sözü səsi açıb şükür bildirmək üçün səhət 2. Ən sevdiyim hamı bilən beydirməni sevdiyim. Səhət düşünürəm ki, ilk öncə beynimizdeki səhətdən başlayır. Beynimizdeki hər bir talını, hər bir talını düşünürük. Sonra öz beynimizə davam edir. Kənətin səhəli səhətlər aləmindən başlayan səhərdən, ona da kimi bilmiyəm ki, o da daha gəlir. Ondan sonra da davam edən bir səhətdir. Maraqlı, maraqlı. Bak, burada da haradasa bir bənzətməni hissələrim, amma bənzətmədən də biraz daha çox, biraz fəlsəfi, emosional, yəni buna patos deyirik, dənikdə patos, etos, logos, patos olan, patos olan hissəyə bənziyir. Məsələn, ana vətnində olan səyahəti nəyə bənzədirsiniz? Daha sonra dünyaya gələndən sonra başladığımız səyahəti nəyə bənzədirsiniz? Və burada insanların çoxunda fikir verdiyim məqam var. Yaxanım, bağışlayayım bu iradı tutmalıyım. İradı deyil, sadəcə bir dostcasına bir təklif deyil. İlk öncə sözü bir yerdə işlənirsə bu topologiyadır. Yəni, ya ilk dəfə demək lazımdır, ya da öncə demək lazımdır. İlk öncə elə bir ki, ilk deyil, ya öncə demiş olur. İlk öncə, məsələn, yağlı yağ ifadəsi. Yağlı yağ demək. Yəni, bu tip ifadələr, buna deyirlər topologiya, yəni sözlərin təkrarı. İlk öncə ifadəsi, xüsusən efirlərdə görəndə yəni, biraz qızıq yəni. Amma ümumilikdə yaxşı bir yazıya bənziyir. Dozasını artırmaq olar bunun biraz. Çox sağ olun, Nigar. Mən onda keçim rəylərə. Aha. Rəylərə keçək. Bahar xanımın çıxışında dedi ki, məsələn, səyahətlə həyat eyni məna ifadə edir. Biraz fəlsəfi başladı. Amma ortada radiostansiyanın dalğası kəsildi. Aparmaq olardı. Amma qırıldı. Düz dindi nəzərə alsaq sonradan qoşuldu. Hazırlaşmamışdı. Bunu sadəcə impromptu olaraq, yəni bədahətən olaraq dedi. Buyurun, Həbbə xanım. Mən artıq rəyləri qiymətləndirmə mərhələsindəyim. Amma buyurun, siz də bildirin, oxuyun, necə istəsəz. Qısa olsa da yazdım, ümid edirəm ki, mövzuya hansısa yaxınlığı olar. Həqiqətən mi həyat səyahətdir? Həyatımız boyu yolların yaxın və uzaq olmasından asılı olmayaraq səyahətlər edirik. Hər bir səyahət insana yenilik qatır və nəyisə öyrədir. Bunu ilk dəfə qısa məsafə də olsa, tək səyahət etdiyim zaman öyrəndim. Bu, biraz da azarlıq hissinə bənzəyir. Gözlərin işıldayaraq, ətrafa doya-doya baxırsan. Sanki nə isə kəşf edirsən. Tək səyahət insana daim toplu içində olacağını deyil də, həmçinin tək qalacağımız bir günün də olacağını hiss elətdirir. Həyat həqiqətən bir səyahətdir. Çünki insan eyni zamanda daim bir yerdə qalmır. Ömrün ötünüb keçən illərində bəzən yer dəyişdirməyə məcbur qalır və fərqli yerlərə səyahət edir. Bu qədər Anar bəy, çox qısa əslində tam fikrimi tamamlaya bilməmişəm. Allah Allah, yaxşı başlamışdı, gedmək olardı. Şeir kimi sevilədi? Zaman çox az idi əslində. Xoşuma gəldi, asıl xoşuma gəldi. Amma biraz işləmək lazımdır üstündə, zaman baxımdan, ardı, mərkəzi hissəsi. Mən rəyləri bildirim, bununla bağlı çox insana, onlarla insana, bəlkə də artıq yüzü keçib yəni bu sayı. İştirakçı bunu etdirmişəm və fərqli-fərqli çıxışlar görmüşəm. Ən maraqlısını tələbələrimdən biri olan Uveys adında uşaq eləyib. Başladı deyək ki, dünyada 4 milyon filan-filan, ya 14 milyon filan-filan 100 min nə qədər kilometr məsafə var. Sonra faktlardan başladı, ondan sonra öz hekayəsinə başladı, sonra emosional təzdi. Çünki artıq üçüncü aydı gəlirdi və məşqlər eləmişdik.
Və sonra sonluqla, sonluqda da çağırışla bitdi. Fikir versinizsə, bu 8 hazırlıq mərhələsindən daxildir. Sonunda çağırış olaraq insanlara nə yetirəcək? Bu, önəmli məsələdir. Mesaj nə olacaq? Baxın, Tural bəydə mesajı hiss elədim. O mesajda sondaydı, çağırışla bağlı. Mən arzu edirəm ki, mən ümid edirəm ki, insanlar bu səyahətdə ruhdan düşməsin. Həm o cümlədə çağırış var, həm də ki, arzu var. Çıxışların sonluğunda bir mesaj olmalıdır. Bu, nəsihət, arzu, tövsiyə, xaiş, ya bu tipli ifadələr olmalıdır, çağırış olmalıdır. Məsələn, ruhdan düşməsin ifadəsi çağırışın özüdür. Kamilə xanımın nitqində, məsələn, həyat səyahətə bənzir bunu vurguladınız. Məsələn, orada milyardlarla ifadəsi vardır. Məsələn, elə tipli ifadələrdə konkret olaraq araşdırma eləmək olar. İnternet üzərimizin altındadır. Konkret olaraq say yazmaq daha yaxşı olar. İnsanlar üçün daha dəqiq görünər. Onların diqqətini daha çox cəlb eləyər. Fikir verdisi 6395% ilə bağlı bir statistikə vurguladım. Dəqiq olsun, insanlar üçün anlaşılıq olsun. Bəzən Ramilə xanım vurulur, bəzən ağrılarla bu səyahəti keçirdirik. Amma bilirsiniz, bu çıxışların əksəriyyətində mən nəyi görmədim? Konkret olaraq yaşanmış bir şeyi. Yəni, konkret olaraq siz hansısa bir kiçik səhnəni götürüb böyüdürsünüz. Təbii ki, indi burada əyləşən insanların ən azı yəqin ki, tələbə olduqları üçün magistr tələbələri də var da burada. 22 yaşı var da, yəni 20-22 deyək ən aşağısı. Kifayət qədər dünya görmüş insanları və hər birimiz xaricdə, ölkədə, xaricdə olmasa belə səyahətlərdə olmuşuq. Quba, Qusa, Şəki və s. O reallıqlardan bir dənəsini nümunə götürürük və o hekayəni biraz şişirdirik. Onun üçünə biraz droj qatırıq, qoy biraz şişsin. Nə mənada? O mənada ki, balaca bir hekayəni biraz böyütməliyik. İnsanlar üçün maraq yaratsın. Məsələn, indi mən öz təcrübəmdən deyirəm, bilmirəm, müharibə təcrübəsindən. Mənim üçün ən yaxşı səyahət Kəlbəcər tərəfdə, Muradlıdağ tərəfdə dağın başına çıxıb, ora bayraq sancmağımız olur. Ən yaxşı səyahət olur, ağrılı olur, çox çətin olur. Amma səyahət dağa çıxmağa bənzəyir mənə görə. Və o dağın başına çıxmaq üçün sən nə qədər ağrı çəksən də, nə qədər o yaraları görsən də, sonda səni o bayraq sancmaq hissi gözləyir, o zəfər hissi gözləyir. Mənə görə bax, səyahət belədir. Siz də bu tipli bir səyahət düşünə bilərsiniz və burada biraz problematik məsələ olsa daha yaxşı olar. Çünki insanlar intriqa olan məsələləri daha çox sevir. Ümumi olaraq deyəcəm, məsələn, Ləman xanımda həyəcan hissi olunur. Bədən dilindən, məsələn, belə bloklanmış əllər. Amma özünlə bağlı bir etiraf elədi. Başlanğıcda bu çox yaxşıdır. Mən səyahət eləməyi sevirəm. Yaxşı bir etirafdır. Sevmirəm də olsa, o da yaxşı bir etirafdır. Çünki insanlar üçün avtomatik nəzərə çarpır ki, bu insan özünlə bağlı səmimi bir şeyi dedi, yəni səmimidir bu insan. O, ilkin təəssürat deyirik buna, first management. İlkin təəssürat olaraq yaxşı formalaşdırır, ancaq bəs həyəcan var, bu da başa düşüləndir. Troll bəyin fəlsəfi kommentariyaları, rəyləri çox mənəliqətimi cəlb edir. Xüsusən də səyahət dənizdə gəmi ilə üzməyinizə bənziyir. Sonda biz çatırıq limana və ondan sonra başqa bir səyahət başlayır. Xüsusən də aparizmdən istifadə eləmək sona yaxın. Bunun özü də ən güclü elementdir. Çağırışlarda ən yaxşı iki element var, yəni sonluqla bağlı ən yaxşı iki element var. Bir, aforizmlərdən, hikmətli sözlərdən, kəlamlardan istifadə eləməklə bitirmək. Bir də çağırış eləmək. Ən yaxşı iki element sonluğa da. Troll bəydə bu var. Çox super. Robinson Crusoe-dan, yəni Daniel Defoe-dan. Robinson Crusoe əsərindən, yəni onun sözlərdir. Sonda da bir çıxış edir. Məsələn, Troll bəy, özünüz deyirsiniz, bir çox səyahətlərdə olmuşam. İndi bizim vaxtımız azdır. O səyahətlərdən bir dənə hekayə götürsəniz və onu düşünsəniz, səyahət necə başladı, nələr öyrəndiniz və sonra ondan gəldiyiniz qənaiyyət yekun, sonda çağırış, birbaşa, yəni directly you have to dive into the story. Birbaşa story-nin içinə girmək lazımdır. Yəni, sanki bir roller coaster-dir. Bunun klasik misalı budur. Həyat bir roller coaster-dir. Bəzən düşürük, bəzən qalxırıq. Yəni, belə karusel kimi. Buna bənzədirlər adətən insanlar.
insanları, dinleyen insanları özümüzle aparmalıyım. Məsələn, bir gün tipli ifadələrini, bir dəfə getmişəm, belə tipli ifadələrini və yaxud avtomatikman bunları çəkən belə, sizin çəkərkən belə, yəni bilirəm ki, sizin diqqətiniz gərildi də yəni o sözlərə. Belə, və sonda Həbbə xanım, ritorik sualla başlamaq. Bu da çox yaxşı başlanacaqlardan biridir. İndi danışacaq başlanacaq haqqında. Çata, nəsə yazıq. Nə demək istəyir Səmirə xanım? Ünsiyyətdə və natiqlikdə 7-8-55 qaydası var. Bu deməkdir ki, insanlar bizim 55%, 67-ci, 68-ci illərdə aparılmış araşdırmaya əsasəndir bu var. 55% bizim bədən dilimizə əsasən, 38% təsbonumuza əsasən, sözlərə əsasən mesajları qəbul edirlər. Yəni. Adətən ona görə deyirlər, bizim nə deməyimiz yox, necə deməyimiz önəlidir. Ramilə xanım yana bura deyəsən, çıxış yazıb. Nigar, o zaman əlavə edin ki, mənim dəyərdim xarici səyahət zamanı 28 km evin yolunu itirərək zor fiyatlı tapmama qəndi. Hansı ki, ev daha yaxında ikən mən daha uzun yollardan istifadə edərək tapmışdım. Həyatımda da özümü tez-tez belə etdirirəm. Baxmayaraq, şanslarım çox yaxınında olur. Yəni, şanslarım çox yaxında. Amma uzaq da olsa, yaxın da olsa. Sonunda tapa bilərim. Deyirəm, hər kəs evin yolunu itirməmiş həyatda özünə ən qısa məsafədə və zamanı tutar. Baxın, mənim demək istədiyim budur. Eyni hekayəni mən də yaşamışam. Bir dəfə universitetdən təcili rayona getməli oldum. Getdim avtovağzala və orada Gürcüstana gedən avtobusu tapdım. Axşam vaxt avtobus yoxdur. Rayona getməliyim, Şəmkirə getməliyəm. Mən sürücüyə dönə-dönə tapışırdım ki, Şəmkirin demək, dairəvi bir yeri var, mərkəz isə. Ora çatana yaxın mənə məlumat verin. Olaq Gəncənin özündə mənə məlumat verin. Sürücünün yadından çıxıb, Gəncənin postuna çatana yaxın, mən də çox pis yuxu tutdu. Bütün yol yatmamışam. Bir dənə az qalmış, yəni Gəncə ilə Şəmkin arasında da 25-30 dəqiqənin məsafə var. Yola çatana yaxın yatmışam. Sürücünün yadından çıxıb, mən yatmışam. Keçmişik Şəmkiri. Bir də oyandım bir dənə. Baxıram yolun qurağına, ora bura ki, gecə saat təxminən 2 işləmiş olardım. Baxıram ki, getdiyimiz yol düzgün deyil, bu yolları mən getməmişəm. Sən demə, biz gəlib çıxmışıq Qazağa. Haydi, gecə saat 2 işləyir. Orada biraz əsəbləşdim. Sizcə deyirəm, mən sizə dönə-dönə demişdiniz ki, mənə məlumat verin. Keçdim, çatdım Qazağa. Dedim, yaxşı, burada saxlayam. Düşdüm, indi gecə saat. İkinin yarısı olur. Əlimdə iki dənə böyük yük, çanta. Oldum, indi gözləyirəm, bir dənə maşın yox, bir dənə yolun düz ortası, magistral yol. Qalmışam belə. Axırda güc-bəla ilə maşınlar görünürdü. Axırda bir dənə 07 gəldi. Onunla danışdım, parklamasına pul verdim, təzdən qayıtdı Şəmkirə, apardı belə yəni. Bəzən bizim yetməli olduğumuz yola bunlar çıxardığım hekayədən çıxardığım əsli bundan ibarət. Bəzən bizim getmək istədiyimiz yola çata bilməyəcək. Yəni, belə bir şeylər olacaq. Amma sonunda Coelho'nun kimyagər əsərində olduğu kimi, Santiago'nun rastlaşdığı vəziyyət kimi, sonunda o istədiyimiz şeyə nail olacaq. Buradan çıxardığım əsli budur. Gördünüz, balaca bir hekayə, Nigar xanımda da olduğu kimi. Məndə vətəndə baş verir. Xaricdə bunun baş verilməsi hələ də məndə o stresin qalmasını. Hələ o girdiyim küçələrdən artıq olan küçəsi olduğunu bilmək. Əla o mənədəki hekayənin özü yaxşıdır, amma yaşanmışlıqlar çətindəyəm. Mənədə əla demirəm. İtaliyada da mənə başıma belə bir şey gəlib. İlk dəfə Siena şəhərinə gedəndə. Amma bu hekayənin üstündə işləyib yaxşı bir şeylər ərsəyə gətirmək olar. Maraqlıdır. Və sizin özünüzün də bir mesajınız var. Əsas məsələ də budur. İtaliyada Siena'da da mənim başıma belə bir şey gəlib. Keçək növbəti slayda. Qısaca mən istəyirəm demək. Və daha etən danışmaq texnikaları. Qısaca bunları deyim.
Bura daxildə bizim özümüzün mövzuya nə qədər hakim olmağımız, o mövzu haqqında nə qədər inamlı olmağımız. İkinci, bizim o mövzu barəsində şəxsi xatirəmizin olub olmamağı. Ondan sonra mövzu haqqında, anlayış, söz haqqında, peşə vərdişinin, peşəyə bağlılığın olub olmaması. Daha sonra dünya fenomeninin olub olmaması. Məsələn, alma haqqında danışırıq. Alma haqqında danışanda Newtonun başına düşən alma, Adəmin halda alması. Əslində, Newton başına da alma düşmür. Amma insanlar özü düşünüblər. Elə bir şey olmuyor. Newton özü etiraf edir ki, mən bu ideyanı, cazibə qanunu ideyasını alma başına düşəndən sonra düşünməmişəm, kəşf eləməmişəm yəni. Ümumi olaraq, yəni, Adəmlə Həvvanın alması, Newton başına düşən alma və yaxud da bizim smartfonlarda, mobil telefonlarda istifadə elədiyimiz marka Apple. Dünya fenomeni, yəni anlayışlar, sözlər haqqında və bədaiyyətin danışmaq texnikasının ümumiyyətlə nə zaman istifadə edirik? Səhnədə sözümüz bitəndir və mən sizə söz vermişəm, ağlınıza bir şey gəlmir. Həyat bir səyahətdir. Avtomatik olaraq beyin xəritəsi yaradır. Məsələn, mövzunu yazırıq bura mərkəzə. Buradan indi ingilis dilində tərtil yazılır. Məsələn, mövzunun özünü mərkəzə yazırıq. Həyat bir səyahətdir. Sonra ona budaqlar açırıq. Bura nə daxildir? Məsələn, özümün yaşadığım filan yerdə hekayə, filan yerdə hekayə. Bu hekayə necə oldu? Detallar, yarpaqlar açılır. Və ondan sonra bu hekayədən mənim öyrəndiyim kənayət, nəticə. Hekayə birbaşa başlayacaq. Yoxsa Həbbə xanım kimi ritorik sual verəcəm. Birbaşa hekayə insanlara aparacaq. Bu önəmlidir. Bu qəpiklər sizə nə deyil? Bilən var mı? Qəpiklər V diaqramına bənziyir, müəllim. Yəni, fərqli ortaq cəhətlər. Nə deyil mi? Eyler Venn diaqramı. Bəli, elə bəndir. Aslında bunun başqa bir simvolik mənası var. Kimisə məlumatı var? Bəlkə digər üzünü görmək, yaxud da görməmək mənası ola bilər. Məsələn, bir şeyin digər üzünü baxanda digər üzünü görməyə bilirik. Sualı göstərib, sualını gizlətmək. Mən hələ indi fikir verirəm. İndi siz fikirlərinizi səsləndirin. Nigar xanım lazım. Qəpiyin üzərində onun yaradış prosesini göstərdir ya. Yox, bu ümumiyyətlə bu qəpiklər nəyi simvolizə edir? Belə qoyaq sual. Mən hələ sağ qəpikdə, sağda olan qəpikdə görürəm ki, burada aşağıda sualın cavabı yazılır. Hə, Columbia Universitetinin o təl tipi nəsə şərəfli bir nəsə mükafatla or that awarded by Columbia University too. Yəni, məlumatı olan var. Yaxşı sağ ol deyirəm. Mükafat tipli bir şeydir, nəsə, yoxsa, bilməm, yoxsa, nəyəsə, nəyəsə, şərəfləndirmək. Nəyəsə, olan gəlbidir, yoxsa mükafat üçün. Columbia University tərəfindən verilmiş nəsə bir mükafat tipli nəsə bir şeydir, yəqin ki. Columbia Universitetinin kiməsə təqdim elədiyi, yəqin ki, bir... Əslində... Onu şərəfləndirmək üçün nəsə bir mükafat, yəqin ki. Mükafatdır, düzdür. Bu, yəni, alış-veriş üçün nəzərdə tutulan bu vahidi deyil. Ədəbiyyat üzrə Pulitzer mükafatı deyilən bir mükafat var. Bu nəsə... Ədəbiyyat sahəsində fərqlənən, yazısı fərqlənən insanlar. Bu Pulitzer mükafatının növləri var. Məsələn, essay üzrə, kitab üzrə, məsələn, məqalələr üzrə, fərqli-fərqli, hətta filmlər üzrə Pulitzer mükafatı və s. Ədəbiyyat üzrə verilən Pulitzer mükafatında belə qəpiklər verilir medal olaraq. Düzdür, pul mükafatı da var, təbii ki. Mətbuat üçündür, deyəsən. Bəli, bəli. Mətbuat da burada simvolik. Mətbuat üçündür. Mətbuatla yazı birbaşa əlaqəli deyə, simvolik olaraq. Məsələ burdan nədən ibarət? Bu arada 2021-ci ildə M.S. Stanley adında bir adam Pulitzer mükafatını götürdü. Bunlar hamısı bir qrağa. Bu Pulitzer mükafatınla bağlı sizə ötürmək istədiyim məlumat budur ki, onların kitablarının
jüri tərəfindən dəyərləndirilmə kriteriyası, meyarı sizcə nədir? Demirəm cavabı. Necə olur ki, məsələn, A adlı, B adlı yazıcı yox, C adlı yazıcı qalib gəlir. Bu Pulitzer mükafatında sizcə nəyə önəm verirlər? Kitabı açdılar, nəyə önəm verirlər? Kitabı açdılar, nəyə önəm verirlər? Girişə təqdimata. Aha, girişə təqdimata. Sonra əsas kontekstə. Mükafatın adı Pulitzer. Pulitzer. Bax, burada hətta yazılıb. Joseph Pulitzer medal. Yəni, bunu deyirdim ki, mən hələ ona fikir edilməmişdim. Sağ tərəfdə aşağıda Joseph Pulitzer. Pulitzer mükafatı. Proba düzgün vurulursunuz. Kitabın əslində daha dəqiq desək, kitaba o verilən mükafat ilk 8 cümləyə əsasən verilir. Ədəbiyyat üzrə Pulitzer mükafatı kitabda ilk 8 cümləyə əsasən verilir. Tamam. İndi mən sizə bir tapşırıq verəcəm. Təsəvvür edin, siz bir kitab yazırsınız və sizin 3 dəqiqə vaxtınız var. 3 dəqiqəyə 8 dənə cümlə yazmalısınız və o cümlə çox maraqlı olmalıdır. Çata da yaza bilərsiniz, səsləndirə də bilərsiniz, 3 dəqiqə vaxt verəcəm. İndi sual verə bilərsiniz ki, bəs bu tapşırığı niyə sizə verirəm? Baxın, natiqlikdə də belədir. Sizə verilən vaxt ərzində ilk 5-10, 15, 20 saniyədə, ilk 1 dəqiqədə insanların diqqətini cəlb eləmək lazımdır. Bu yazı ilə nit bir-birinlə birbaşa əlaqəlidir. Mən istəyirəm sizin həm yazı bacarığınızı, çünki yazanda daha çox ideya gəlir. Daha çox ideya generasiya olur da beyində. Sizə 3 dəqiqə vaxt verəcəm. 3 dəqiqə ərzində o 8 cümləni yazmalısınız. Təsəvvürün bir kitab müəllif olacaqsınız. Və diqqət çəkən, intriqa yaradan, maraq doğuran 8 cümlə yazacaqsınız. Buyurun, 3 dəqiqə vaxt getdi. Hansı cümlələr olacaq? Məlim, kitabadan sual vermişəm. Bir sual verim. Buyurun. Mən Dostoyevski haqqında fikirləriniz nədir? Bilmək istəyirəm. Dostoyevski haqqında fikrim. Siz nə vaxtsa... Müsbət fikrim yoxdur. Ona görə sizdən soruşmaq istəyirəm. Nə vaxtsa içki içən insanı ciddiyə alardınız? Mən də onu deyirəm. Yəni, insanlar o qədər şişirdiblər ki, yəni mən də bir əsərini oxudum. Yəni cinayət və cəza çox deyirlər, paylaşırlar. Məsələ burasındadır ki, ədəbiyyat bax budur. Biz normalda içki içən insanı o qədər də ciddi almırıq və yaxud da içki içən o mənada ki, yəni içib özünü itirən insan da, yəni içib özünü kontrol edə bilməyən insan. Amma ədəbiyyatda bu fərqlidir. Bu adamın özü sürgündə olur illər boyu. Daha sonra çətin həyatda olur. Eyni zamanda içkiyə qurşanır, qumara qurşanır. Qumarbazın elə ərsiyə gəlmək səbəblərindən biri olur. Çox çətin həyatı və o qədər də ürək açan həyatı olmur, amma milyonlarla insanlar onun həyatını olur. Bu tip Kafkanın özü. Kafka hüquqşünasdır. Bütün gün onda Kafkayist təsir deyilən bir anlayış var. Yəni, bütün günü özü pessimist kimi özünə qapılıb, ancaq ağrı çəkir. Mazaxist kimi. Ədəbiyyat budur yəni. Əslində, bilirsiniz necə? Dostoyevski haqqında fikrimi soruşursunuz. Dostoyevskinin cümlələri çox ağırlıdır və insan özü çox ağrı yaşadıqca onun yazdığı cümlələrin təsiri də çox olur. Amma baxır da insana. Əgər o ancaq söylüyorsa, yaxşı hekayəsi olur. Yaxşı. Mənim bir sual verim. İndi siz cinayət və cəzanı oxumusunuz, elə deyilmi? Yoxsa cinayət və cəzanı oxumamışam. Mən yer altından qeydlər oxumuşam. Hı. Yəni, mən cinayət vəzən çox demişdim, amma ki, oxudum. Yəni, oxusaydınız, mən də maraqlı gəldi ki, siz orada nə başa düşdünüz? Kitabını oxuşam onun 2-3 kitabı, amma cinayət vəzən... Mən şəxsən deyə, mənə görə heç bir yazıçının o qədər təhlükə...